Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Azərbaycanla 2 aprel 2021-ci il tarixində Bakıda imzalanan müqaviləni təsdiqləyib. Yeni Sabah xəbər verir ki, bu barədə rəsmi qəzetdə məlumat qeyd edilib. Müvafiq müqavilə Türkiyə Respublikası hökuməti ilə Azərbaycan Respublikası hökuməti arasında rəqəmsal ticarət sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumudur. Türkiye ile müharibə aparacağı Yeni Sabah Armenius esnada haber verir ki, bunu Rusya Yaxın Şərq İnstitutunun prezidenti Yevgeni Satanovski ermeni saytının müsahibəsində bildirib. O əlavə edib ki, Türkiye həmişəki siyasetini davam etdirir. Bu siyasətə pan-türkizm, pan-islamizm və Türk nüfuzunun Türkiye əhalisinin əvvəllər veya indi olduğu keçmiş Sovet İttifaqı ərazisinə yaymaq cəhdi deyilir. Türklərin Kırım xanlığını fəth etməsindən sonra bir zamanlar Osmanlı İmperatorluğunun bir hissəsi olan Kırım tam olaraq belə bir ərazidir. Təbii ki, Kırım Türkiyənin xarici siyasətinin mərkəzindədir. Satanovski Türkiyənin keçmiş xarici işlər və Baş naziri Əhməd Davudoğlu'nun etnik Kırım Tatarı olduğunu xatırladı. Türkiye Kırım'la bağlı açıqlamalar vererek neye nail olmak istiyor, bunu bilmirəm ve bilmeyi de istemiyorum. Ümumiyyə Rusiyadan tarixi qisas almağa çalışır. Ama bu onun problemidir, deyə Şərqşünas qeyd edib. Yevgeni Satanovskinin sözlərinə görə Ankara'ya yeni S-400 hava hücumundan müdafiə sistemlerinin tədarükü ilə bağlı yaxın gələcəkdə müqavilə imzalamaq üçün hazırlıq işləri haqqında məlumatlara gəlincə, bu ayrı paralel bir prosesdir. Əgər Türkiyə Ukraynaya silahla kömək etməyə qərar verərsə, bu bir şeydir. Yox, əgər Türkiyə Ukraynaya Kırımın geri alınmasına kömək etməyə qərarına gələrsə, Türkiye ile müharibə aparacağıq. Axı o Rusiya ile dəfələrlə müharibə edib, Türkiye ile neçə müharibəmiz var, Türkiye için onlar necə bitiblər, sonu pis olub, deyə Yevgeni Satanovski vurğulayıb. Xatırladaq ki, bu yaxınlarda Kırım Platforması forumunda çıxış edən Türkiye'nin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu deyib ki, Kırım Ukraynada, beynəlxalq birlik bu beynəlxalq hüququn pozulması aktına karşı vahid cəbhə kimi çıxış etməlidir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə Kırım Platformasını Rusfob aksiya adlandırıb.